Zəfər kurslarında daha bir yenilik. Belə ki, Zəfər kursları ali məktəblərə hazırlaşan 8, 9, 10, 11-ci sinif şagirdləri üçün Zəfər təhsil platformasını yaratdı. Təhsil platforması əsasənсы xidmətlərdən ibarətdir. 1. Universitetlərə hazırlıq proqramı əsasında peşəkar müəllimlər tərəfindən hər mövzunun video izahı. 2. Hər mövzunun video dərsinindən sonra həmin mövzuya aid izahlı suallar. 3. Həmin mövzunu tam şəkildə mənimsəmək üçün sınaq testləri. 4. Müəllimlər tərəfindən həmin mövzuya aid yaranan sualların və edə bilmədiyiniz testlərin canlı şəkildə cavablandırılması. Bu platforma Zəfər kurslarının abituriyentləri üçün tam ödənişsizdir. Azərbaycanın bütün bölgələrindən platformadan istifadə etmək mümkündür. Zəfər təhsil platforması ilə ali məktəblərə qəbul daha asan olacaq. Hər vaxtınız xeyir olsun dostlar. Kim bizə baxırsa, Xəzər televiziyası, Bilik saatı və biz davam edirik. Əlbəttə ki, Sizi kurslar, təhsil mərkəzləri, xaricdə təhsil, bəli, bu haqqda məlumatlar verməyə əziz hörmətli izləyicilər və Zəfər Təhsil Şirkətlər Qrupu bölgə, bölgələrimizdə, ə, şəhərlərimizdə, rayonlarımızda Azərbaycanın dörd bir tərəfində Zəfər kurslarını tanımayan insanlar yoxduxusu ilə məktəblilər və onların valideynləri və Zəfər Təhsil Şirkətlər Qrupunun idarə heyətinin sədri, gözəl bir müəllim və xanım ə, Arzu Yusifova və eyni zamanda Nərimanov Filanın müdir Haji Apasadan studiyamızda da xoş gördük sizi. A birinci sualım belə olacaq. Mən burada suallar vəsər. Mən birinci sualım budur Arzuxanım. Maşallah, bu qədər uğur qazanmağın düsturu nədir? Bax bunun arxasında nə dayanır ki, bu gün zəfər quşları dillər əzbərdir. Bir çox valideynin, yəni bilir ki, hə uşaq, yəni 8-9 və yaxud 5-6-dan və yaxud məktəbə qədər məzəfər quşlarına aparı verəcəm. Bax bu uğurun arxasında nə dayanır? Ətay xanım əvvəla verilişinizi bir də salamlayıram. Ə, xeyir olsun bu yaya. Bütün kurslar da, bütün müəllimlər də elə bizlə, təşəssizin verilişsizdə sizlər də bu isti günlərdə çalışdıq, vuruşduq. Artıq sanki sona yaxınlaşır, yeni tədrisə də başlayır. Zəfər kursları 15 ildir ki, fəaliyyət göstərir. Ümumi sözlə desək, belə bir şey deyə bilərəm ki, nəticələrimiz 700 balımız, 600-dən yuxarı balımız, amma bunlar sanki bir reklam kimi olar, belə deyim. Məncə Zəfər kursuna gələn hər bir şagird, hər bir abtrent özünü orada sərbəst hiss elir. Yəni hər bir şagird müəlliminə istədiyi vaxta yaxınlaşıb istədiyi sözünü deyə bilər. Yəni səmimiyyət. Bəli, səmimiyyət. Və belə bir şeydir. İçəri girən valideyn görür ki, ən aşağı, yəni idarə heyətimizdə olan təmizləyicimizdən tutmuş müdirə qədər həmin uşağa hamı maraqlanır. Bir də görürsüz həmin təmizləyici qadın belə tənzizə yaxınlaşır. Flan uşaq çölə çıxdı. Yəni hər kəs burada içəri girirsə, bir şeyi düşünür. Artıq bizə verilən uşaqlar başqalarının yox, bizim uşaqlarımızdır. Biz onlara cavabdehik. Tərbiyəsindən də cavabdehik, gündəlik həyatından da cavabdehik və onların sabah tələbədir. Onlarla tənğülürük, onlarla tən, gülürü, onlarla tən aqlərək və ikinci hər bir ailədə də uşaq gözünə açır, görür, hə, ata-ana mərhəmandır, ata-ana eyni bir çəkicə vurur. Və bizdə də abtrentlər də, valideynlər də görür ki, müəllimin də, müdirin də, müdir müavininin də, valideynin də hamının eyni bir şey var, hamı eyni sözü deyir, hamı eyni yanda çalışır. Mən elə gəlir ki, səmimi, eyni zamanda tələbkar olan bizim heyətimiz, bizə inanan, güvənən waldəyinlərimiz və nəticələrimiz. Bütün bunlar və illər boyu üst-üstə gələn nəticələr və bayaq qeyd etdiyiniz kimi bizdə bu dəqiq abiturient var ki, məktəbə qədər bizə gəlib. Sonra ibtidai sinifə gəlib, təkmilləşdirməyə gəlib, Hal hazırda da bizdə 10-cu sinifdə abiturientdir. <laughs> yəni əlimizdə böyüdü və onu uşaqlıqdan bu günə qədər nələr olduğunu görür və öz prosesini burada davam etdirir. Yəni zəfər kursları üçün bu gün nömrə 1 hədəf o da uşaqdır. Bəli. Əsl sözün ən yaxşı mənasındakı nə aparırsan, bölüşürsən budur uğurun düsturlarından biri. Bəli. Amma mən bildiyimə görə Arzu xanım baxın ə, bütün yay boyu Bir əməkdaşım belə sizdə istiraət elədiyini görmədim. Həm o da həvəslə çalışırdı. Yəni bunun yəqin ki bəli, hər halda komandan, düzsünüz, uşağa siz, bəli, uşağı, bəli. siz ə, nəzərdə tut pedaqoqlar. Amma burda Zəfər ə, Təhsil Şirkətlər Qrupunun komandasında belədir. Bəli, Zəltənxan e, e, əvvəl belə var. bir mə, kimsə bizdən soruşmadan ki, məzuniyyətə çıxmısız, belə bir şey edir. Bu köhnə uşaqları yola salmamış. Onları yerləşdirməmiş xara çıxıb lap ailədə də bu söhbət edəndə indi də deyəndə məzmunu deyir ki, bu uşaqlarımız indi gəlir, onları yerləşdirməmişik. <laughs> yəni hər dəqiqə əlimizdə doğurdan da istirahətə getməyə, hara getməyə bir səbəb tapmırıq. Ona görə də komanda olaraq işlədik. Nəticələrimiz də Allah düşür ki, çox yaxşı oldu. E, bütün qruplar üzrə dəstəriniz ümumilikdə nə vaxt başlayır? Qeydiyyat davam edəyirmi? Əsas məsələlərdən biridir bu. Çünki keçənlər də var, gec tərəfənənlər də var. E, bir də siz kimi biz e, avqust ayının 1-dən e, buraxı və nəzərə dəstəyimizə başladıq. Artıq onlar imtahana hazırlaşırlar, ay bitir. Allah qoysan sabaxtan, yəni sentyabrın 1-dən bütün siniflər üzrə, bütün qruplar üzrə dərslərimiz başlayır. Yəni bütün heyətimizdən artıq belə deyə evlətdarımızın yarısı gəlirdi, müəyyən bir hissəsi sabaxtan isə qapılarımız daha da geniş açıqdı, həm də dərsdədi, amma bununla yanaşı qeydiyyatımız davam eləyir, çünki hələ də belə deyim, məzuniyyətdə olan, hansısa səbəbdən gəlib qeydiyyatdan keçə bilməyən və yaxud da nəticələrini gözləyib məzun təkcə hamı tələb olsun və məzun olanlar var və yeni qruplar yaradılacaq. O qruplar üzrə də dərslər davam edəcək. Ona görə də hal-hazırda bütün şöbələrimizdə qeydiyyat davam edir. Buyurub gələ bilərlər. Amma e, qruplar üzrə vahid qulu müəllim, e, qruplar üzrə necə müəyyənləşdirilir ki, e, bu uşaqlar sizdə e, kimsə daha yaxşı bilə bilər, xüsusən e, bir fəndən daha zəyif ola bilər, kimsə güclü ola bilər. Qruplar necə müəyyənləşdirilir? Bəli, Aytan xanım, düzgün qeyd edirsiniz. Belə deyim, ə... Təbii ki, kursa yaxınlaşan hər uşaq hamsə eyni səviyyədə deyil və onları necəsə elə eləmək lazımdır ki, ayrı-ayrı qruplarda otutsunlar ki, bilirsiniz ki, bir qədər güclü şagird də zəif şagirdin yanında otutsunda, müəllim dərs izah eləyəndə hansının ə, belə deyək də sisteminə uyğun izah eləsə, o birisi bir qədər ya bir geridə qalacaq, ya o biri də arxacaq. Yəni Hı -hı. bu eyni yerdə oturtmaq mümkün deyil. Biz onun üçün səviyyə təsbit imtahanları eləyirik. Bununla bağlı biz dəfələrlə demişik və artıq 29 tarixində bizim səviyyə təsbit imtahanımız oldu. Və bu imtahandan sonra artıq belə deyim, qruplarımız da bölünüb. Biz onları necə bölürük? Əgər misal deyirəm, hər hansı bir sinifdən və qrupdan 30 şagirdimiz varsa, bu 30 şagird üç qrupa bölünür. A qrupu, B qrupu və C qrupu. Hərəsində öz qrupuna uyğun qruplarda yerləşdirilir. Müəllimlərimiz də dərs keçəndə bunu nəzərə alırlar. Mən bir daha vurğulamaq istəyirəm, bəzən valideynlər gəlir, deyir ki, mən istəyirəm ki, mənim uşağım A qrupunda olsun. Burada müəllim fərqi yoxdur. Müəllimin gücü fərqi də yoxdur. Həm yəni, düşünərlər ki, A qrupuna biz ən yaxşı müəllimləri veririk. Birinci dəfə qustanda pis müəllim olmur. İkincisi də biz O C qrupunda da, A qrupunda da bəzən eyni müəllimlər dəstdir. Sadəcə müəllimin yanaşması fərqli olur. Bəzən daha yavaş izah eləyir, bəzən bir neçə dəfə izah eləyir. Bilirsiniz ki, misal 600 ballı uşağa düsturu elə düstur formasında da verib misalların üstündə göstərsə, bu kifayət eləyəcək bəlkə də amma C qrupundakı hər hansı bir 200 bal toplayan şagirdə eyni qaydada izah eləsək o bunu başa düşməyəcək. Bəli. Və onun əksinə eləsək də o yaxşı oxuyan şagirdə o darıxdırıcı gələcək və o bir qədər dəstəkdən kənar başlayacaq işlərlə məşğul olmaq. Bu da düzgün bir proses deyil deyə biz onların hər birini özünə uyğun səviyyəyə yerləşdiririk. Amma valideynlər bizə bəzən sual verir ki, elə mənim uşağım C qrupdan getdi, C qrupunda da qalacaq mı? Xeyr, bəli. təbii ki. Yəni bizim mütəmadi olaraq bilirsiniz ki, hər ay imtahanımız olur və bu ay imtahanlarında biz ə, artıq şagirdin səviyyəsinə baxırıq. A, Ola bilsin ki, bu uşaq həyatı boyu hazırlaşmayıb, məşğul olmayıb, amma bilik və bacarığı ya belə deyim, beynin qəbul etməsi, yaddaşı və s. yaxşıdır. Sözü gələndə heç nə bilmirdi. İndi verilənlərin hamısını düzgün yerinə yetirir və balını artırır. Təbii ki, qalxacaq. Amma digər şagirdlər A qrupuna keçənlər də çox arxeyn olmasınlar. Onlar da bizinki davamlı şəkildə öz nəticələrini sübut edəməydilər ki, digər qruplar da düşməsinlər. Yəni eyni tərzdə belə irin sonuna kimi davam edirik. Arzu xanım, Zəfər kurslarının valideynlər arasında populyarlığının səbəblərindən biri də siz daim endirimlər, kampaniyalar xüsusi düşünürsüz və valideynləri də belə deyə də darıxmağa qoymursunuz. İndi hansı kampaniyalar var? ə ətanxan siz də bizlə bayaq dediyimiz kimi bu yolları keçdiniz. Birlikdə bu çətin səmi keçdik və özünüz də bilirsiniz hər dəfə bizim aylardır ki kampaniyamız var və çox yüksək formada olan kampaniyamız olub, hədiyyəli kampaniyamız olub və s. və hər dəfə də dedimişəm ki, onları eləyəndə mən özümdə bir yüngüllük hiss elirəm. Yəni beynimdən ani bir şey çıxır. Kiminsə yol puluna mı, kiminsə kitabına mı? Nəsə elədim. E, elə belə sanki belə deyim, boşluq bilib nəsə eləmə və yüngüllük hesablayıb və artıq bu gün avqustun 31-idir. E, Sabahdan sentyabr ayı başlayır. Aha, artıq bu proses dayanmalıdı. Ona görə də e, belə deyim, bu gün biz məcburi verilişə gəldik, gəldi düşdü ayna xına. E, bu gün kampaniyamızın son günüdür. Hmm. Ona görə də burdan özümü tutub deyirəm. Kampaniyamız var. Bugüne də saldıq. Yəni bu gün 31-də bu gün də kampaniyamız var. Ona görə də bu kampaniyadan yararlanmaq istəyən hər bir valideynə, e, əgər çata bilmirsə, düzdür mən həmişə şey demişəm, məni ən çox qeydiyat yox, uşağın dərsə oturması maraqlandırır. Amma bu Belədim, bu anda, yəni hansısa sabahdan da kampaniyalar olmayacaq. Eybi yoxdur, onlayn da qeydiyyatdan keçə bilərlər, dərsə gələ bilərlər də. Yəni qoçu xadam bu günkü bu kampaniyadan istifadə etsin. Kampaniyalarımızın son günüdür. Sabah sentyabr ayıdır. Həmişə xeyirli uğurlu olsun. Amin. Arzu xanım, bilim. amma ne, düzdür, bu gün son günüdür və sabahdan dostlar sentyabrın 1-dən artıq endirim olmayacaq. Amma ə, gəlin açıq danışaq ki, mən özüm də əmək haqqımı, məsələn, ilk yenə ayın 1-dən onu müddətinə vaxtda alıram Bəl. da. Yəni mən belə valideyim var ki, deyir ki, mən hələ əmək haqqımı almamışam. Var bu gün elə ailələr. Onsuz var. da büdcəsini formalaşdırıb. Deyirəm, axı mən bu gün məsələn sentyabrın 1-dən bitirsə, onda deməli mən necə olar endirimsiz? Yəni hər hansı bir bu nəzərdə tutulmur? Yəni qeydiyyat olsa və ödənişi 10 gün ərzindəm ödəmə var mı belə Bəl, imkanlar? Bəli deyir. Axı bunu da biz həmişə eləmişik. Bu gün də indi siz bu sualı verdiniz. Belə bir şey eləyə bilərik ki, yəni onsuz da o endirimlə çox aşağı. Özləri valideynlər hesablayanda görürlər. Bəlkə də e, belə deyim, yəni, rektifikasiya ilə qeydiyyatdan keçməyən, amma müəyyən bir miqdarı ödəsin, adı Aha. qeydiyyatda düşsün, qalanını bir həftə ərzində ödeyər. Yəni bu arzulu veririz həmişə. Bakı dostlar, bəli, Arzu xan burada olanda mütləq bu fürsətdən istifadə eləmə lazımdır. Arzu xanım, təşəkkür edirəm. Və dostlar, bəli, onlayn qeydiyyat hal-hazırda siz Zəfər Təsir Şirkətlər Qrupunun məsələn, Masazır filialının nömrəsini ekranda görürsünüz və digər filialları hansı sizə qındırsa onu. Amma e, mən bilirəm ki, onlayn hazırlıqlar da var. E, bax bu onlayn hazırlıqları birdən birə, yəni Zəfər kursları hər dəfə yeni ideyalar çıxır. Mən özüm də deyirəm, 2 ildir artıq, yəni Zəfər kurslarının bir jurnalistlə, onlara bir valideyn olaraq dostlar tanışdığım var və hər dəfə nəsə yeniliklər düşünürlər. Yəni bu komanda yatmur. Bu komanda daim nəsə düşünürdü. Yəni hə, uşaqlar gəldi, getdilər dərsə yox. Daim düşünülür və onlayn hazırlıq imkanı yaradıb bu günlərim Zəfər kursları. E, kimlər üçün bu onlayn hazırlıqlar? Kim istifadə edə bilər. Onun belə üstün cəhətləri nədir uşaq üçün? Dövrün tələbi budur, Aytan xanım. Biz, yəni bu günlərə qədər etdiyiniz kimi yatsaq, biz digər təhsil şirkətlərindən döndü olmarıq. Bizim şagirdlərimiz də digərlərindən öndə olmaz. Yəni biz daima olaraq çalışırıq ki, ən önlərdə olaq və ən yaxşı nəticələr verək. Bilirsiniz ki, bizim artıq hətta pandemiya öncəsi belə onlayn tədrisimiz var idi və onlayn hazırlıqlarımız var idi. Biz bunu lap mükəmməl səviyyəyə çatdırmaqdan ötürü ə, artıq belə deyim onlayn platforma yaratdıq. Bu platforma yalnız dərsdən ibarət deyil. Yəni belə deyim, ə, bir veb üzərindən bir proqram platforma düşünün ki, şagird gəlib burada həm girib dərslərini keçə bilər. Biz bunu həm birinci ölçəq getdilərimiz üçün düşündük, hal-hazırda Zəfərdə təhsil alanlar üçün. Çünki nəyə görə birinci problem harda yaranır? Məsələn, şagird gedir evə, Nəsə yadından çıxır. Burada ola bilsin ki, müəllimlə daimi kontaktdə ola bilmir və s. imkanı olmur, amma hamımızın əlində bu dəqiqə smartfonlar var ki, mm -hmm. girib istədiyi vaxtı o platformadan dərs izləyə bilər. Yəni buna keçirilən dərs mövzunu yenidən təzələndən izləyib, orada çatışmayan, beynində yadından çıxdığı hər nə varsa, onların hamısını yadına salır. Ondan sonra, eee, düşündük ki, bu platformadan niyə digərlərdi istifadə eləməsin? Bilirsiniz ki, bölgələrdə Zəfər Qustanın filialları yoxdu və daimi olaraq bununla bağlı bizim bölgələrdən insanlarımız əlaqə saxlayır ki, yaradın olsun, bizim uşaqlar da getmək istəyir. Biz düşündük ki, artıq, yəni bölgələrdə də, hətta evindən çıxmadan da bu dəstərlərimizin tam olaraq ə yararlana bilərlər. Necə ki biz zəfər kurslarında inzibati binada dərs keçirik, eyni zamanda də platformada dərs keçilir. Mən ümumi izah eləmək istəyirəm bunu. Birinci onlayn dərs keçilir. Müəllim canlı şəkildə, sadəcə ekranın obses züzündən uşaqlara dərsimizi keçirik. Uşaq dərsə keçdi, dərs keçəndən sonra ona həmen mövzəyə uyğun testlərdən izah verilir. Məsəl üçün 1-ci, 5-ci, 10-cu hansı ki, ayrı-ayrı tipli testlərdir. Bunların Hı. hamısını müəllim izah eləyir. Bu izahlı dərslərdən sonra artıq şagird açılır platformada bir sistem, oradakı bütün testləri rahat şəkildə eləyə biləcək. Çünki nümunələri də bilir Hı. və əgər yenə deyirəm, hətta onlayn dəstdə belə o izlədiyi bir şeylər yadından çıxardıbsa, yenidən geri dönüş eləyib həmin dəstləri yenidən izləyə bilər. Azərbaycan kürstən ən yaxşı müəllimlər seçilib, bu videoroliklər onların üzərində hazırlanıb ki, tam onlara aydın olsun. Və bundan əlavə bir dənə də özəlliyi və üstünlüyü ondan ibarətdir ki, şagird istədiyi vaxt, günün istədiyi bir vaxtında götürüb platformada chat hissəsi var. Ora öz sualını yaza bilər və bir müddət sonra ona geri dönüş eləyəcək. Və bunun üçün də ayrıca müəllimlər ayrılıb. Bu Düşünün ki, bir platformaya ə, bir dərsin üzərində bir neçə müəllim işləyir. Biri videorolikdə çəkilib, biri canlı dərsi keçirir, biri oturur, məsəl üçün gözləyir ki, şagird şagirdən sual gələndə cavab bu versin. Bu müəllimləri Ay thinkəm əzə onu da əlavə edim ki, hətta bəzi müəllimlərin də içində biz görüşəndə və həqiqətən də valideynlər də elə bilər ki, e, həmin onlayn dərsi verən müəllimlər hər evində oturacaq, dərs saatı yox, elə deyil. Onlar da digər canlı dərslə olan müəllimlər kimi, onlar üçün də saat ayrılıb, onlar üçün bina ayırmışıq. Onlar da gələcəklər. Saat neçədə də dərs başlayır? 3-də. 3-dən axşam 8-in yarısına qədər. Yəni müəllim o onlayn dərsi evində ya harda da oturub keçməyəcək. Bizim nəzarətimiz altında elə bir 7 şöbəmiz var idi, indi oldu 8 şöbə. Əslində, həmin müəllimlər də, bəli, həmin müəllimlər də gələcək, orada oturacaq, elə bizlə birlikdə o dərsdəni keçəcəklər. Necə canlı dərsdə müəllimlərin dərs saati bitirsə, ondan sonra çıxıb gedəcəklər evlərinə. Necə seçirsiniz bu müəllimləri? E Atən xanım inanın ki, e, inanmaraz qalacağaydı ki, 3 ayda, 4 ayda mən açıq dərslərdə müəllim seçimindeyim, canlı dərslərimiz üçün müəllim seçimi, e, onlayn dərsin demək üçün, e, video dərsləri eləmək üçün, sual-cavabları hazırlamaq üçün etap-etap bu müəllimləri seçirik. Hansı düsturla, e, hər hansı bir düsturu varmı, yoxsa necəsə ümumiylə, hə, bu yaxşı bildi, bəli və, e, və yaxud Savadı yaxşıdır. Başqa yox, hansı kriteriyalar yox, belə deyim, vacibdir? E, Savat vacibdir, Aytən xanım, amma e, savatla yanaşı bəlkə də ondan də üstün onu çatdırmaqdır. Hı -hı. Bu suyu orada var. O suyu təqdim eləmək daha əhəmiyyətlidir. Olmağı şərt deyil. Ona görə də birinci mərhələdə imtahamdı. Və bizim qoyduğumuz hərfin üzrə bal var. Bu balı toplayan müəllimlər ikinci mərhələyə çağırılacaq. İkinci mərhələ artıq açıq dərs mərhələsidir. Burada biz müəllimin səhabı yox, o dərsini necə izah eləyəcəyini O qədər olur ki, 30-u 30 yazan müəllimimiz olur, amma çatdıranda, deyəndə, da. əgər bu mərhələdən də keçsə, 3-cü mərhələ artıq onu müəllim bilmir ki, biz onu nə məqsədlə çağırmışıq. Deyirik, indi görüşlü. Və burada müəllimlə söhbət eləyirik, səbrini yoxlayırıq, psixologiyasını yoxlayırıq. Yəni e, baxın, əlimdə mənim var müəllimim Səvilsə. Orda görürəm ki, qutarıb pedaqoji universitetə. Bir də sual verirəm. Hansı mövzuda qutarmısız? Aha. E, yəni görə o qayıdıb mənə deyirmi ki, "Görmüsən, bəli arzulanır." deməsə bəl, də, də, də mimikası ilə. Bəzən eyni şeyi 2-3 dəfə soruşuram. Eləsə olur ki, e, Yəni demək, səbirlə açılmadız vurur. Sabahdan o müəllim uşaq da sual verəndə elə olacaq. Amma eləsi var 10 dəfə də və axırda bəli, səbir. Uşaq da bir şeyə 3 dəfə də soruşa bilər, 5 dəfə də soruşa bilər. Adicə baxın, müəllim sinifdə gəzəndə onun diqqətçisi belə uşaqları təhsil edə bilər. Onun geyim tərzi, yanaşması, bir əyrinin uşağın kürəyinə qoyması, bunlar hamısı müəllim üçün şərtdir. Buların hamısı olanda müəllim, müəllim olur. Acıqlımımsınız siz də bütün bu proseslərdən keçmişsiniz? Siz. Eyni bilirsiniz, Ozum Elmə, bunların çoxsu bizim Nərmanov filialında keçirilir deyə bu açıq danışdırların. Ozum Elmə ilə eyni qaydada mən də iştirak edirəm və hətta biz onlara situativ suallar da veririk. Məsəl üçün deyirəm ki, müəllim, -mə, bax gəldiniz dərsdə, uşaq şagird belə bir hərəkət elədi. Siz ona nə edəcəksiniz? O deyir, "A, mən o situasiyaya düşsəm, canlandırın da. Bir dənə siz istənilən bir şey eləyə bilərsiniz." Sadəcə mənə biz onlara biraz da səmimi yanaşırıq, rahatlıq veririk ki, Onlar həqiqətən də səmimi və öz fikirlərini desinlər. Əzizlər, başlayır. Məsəl üçün, kurikulumla aid olan qaydalarla deyirlər ki, yox, mən deyirəm ki, belə-belə o abiturient hazırlığında keçmir. Mən açıq deyirəm. Yəni məktəblə kurs tamamilə fərqli bir ortamdı. Əziz hörmətli izləyicilər, Zəfər Təhsil Şirkətləri Qrupunun İdarəetiminin sədri Arzu Yusifova və eyni zamanda Zəfər Kursları Nərimanov filialının rəhbəri Hacı Qulabbasadə bizimlə idi, sizinlə idi dostlar və sizin övladlarınızla da bəli Zəfər kursları ola bilər və bu gün axırıncı gündə endirimdən mütləq istifadə edin dostlar sonra deminki deməmişek. Kiçik fasilədən sonra bilisatı davam eləyəcək.